Gürcüstanın Mərkəzi Seçki Komissiyasının prezident seçkilərində ikinci turunun seçici səslərinin 99,7%-nin hesabladığını açıqlayıb. Rəsmi nəticələrə əsasən, Gürcü Arzusu Partiyasının dəstəklədiyi prezidentliyə müstəqil namizəd Salomo Zurabaşvili seçicilərin 59,56%-nin səsini toplayıb. Müxalifətdən olan namizəd Qriqol Vaşadze isə seçicilərin 40,44%-nin səsini qazanıb. Məlumatlara görə, Zurabaşvilini 1 milyon 146 min seçici, Vaşadzeni isə 778 min nəfər dəstəkləyib.